Növbəti sifarişimiz də hazır oldu. Uğur qardaşımız gözəl bir sistem bloku düzdü, qoşdu müştərimiz üçün. Deməli, burada nələr var? i5-in 12-ci nəslindən AG500 prosesor kullerindən, plata olaraq burada Asus TUF Gaming-dən B760 və Wi-Fi dəstəkləyir. 32 GB operativ yaddaşımız var, 2 dənə 16 GB-dan ibarət. 1 TB M.2 sürətli SSD və əsas məsələ təbii ki, Asus TUF Gaming-dən 3070 Ti videokarta, 800 wattlıq qida blokumuz maksimum dərəcədə bəs edəcək bu sistem bloka və müştərimiz əlavə olaraq bizdən 27 inclik Philips monitor və aksesuarlar da götürdü. Xeyirli olsun, xeyrini görsün və təbii ki, nə arzulayaq? Belə bir sistem blok arzusunda olan hər kəsə belə və bundan da gözəl sistem bloklar qismət olsun. Salamat qalın.